Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmailsiz, Millionaires kanalındasınız dostlar. Bugünkü videomuz trading barədə olacaq. Hal-hazırda açılışı belə vermişəm. Yəni yeni gələn dostlarımız ola bilər. Dostlar, bu tradingdir. Yəni bu bizim platformadır. Yəni mənim deyil, bizim platformada hansı ticarət edirik burada. Bu həftə video olacaq əlbəttə ki, bugünkü videoda sadəcə sizə biraz məlumat vermək istəyirəm ki, yəni bu nə deməkdir, ümiyyətlə nədir bu, burada nələr rol oynayır necə burda pul qazanmaq olar, necə burda hərəkət eləmək olar, dostlar. Deməli belə, baxın, bu platformadır, brokerdir, hansı ki, həmin brokerdə biz ticarət eləyirik. Görürsüzmü? Bax burda belə bir aktivlər var bizdə. Asia Composite, Euro Composite, Bitcoin, Gold, Basic Dollar, Basic Dollar belə deyək. Community Composite Index-i, Euro Dollar, Fun Dollar, Quicker Outcut vəsait. Yəni bunlardan istənilən birini biz seçirik və orada ticarət edirik. Hansında bizə uyğun situasiya varsa, düzdürmü dostum? Video bura qədər baxmısansa, deməli sənin üçün maraqlıdır. Bir dənə like elə. Çünki trade edəyəcəm mən bundan sonra təbii ki. İndi bir iki dənə məlumat verim sənə. Kanalda da abunə ol. Belə videodan 400 dənədan çoxdur dostum girib baxa bilərsən. Dünənləri trade-ə başlayan adam deyiləm. Mən ona görə lişni sual verənlər getsin işi ilə məşğul olsun. Dostlar, deməli belə, bizdə burada real hesab göstərir, bizdə burada demo hesab var, bizdə burada dollar hesabı var. Bu bizdə hal-hazırda kripto hesabdır. Burada biz seçirik, bizə hansı məbləğ lazımdır investisiya üçün. Burada bizim dəqiqəmiz var, neçə dəqiqəlik əməliyyat açmaq istəyirik, çünki bu binary optionsdır. Burada əməliyyatlar dəqiqə ilə açılır. Burada marjinal deyil. Yəni deyim beləsiz, yuxarı-aşağı əməliyyatlardır. Burada bizdə bunu deyim sizə dostlar bu nə deməkdir bu bizdə odur ki uşaqlar heç bir brokerdə yoxdur bu risksiz əməliyyat yəni əməliyyat açırsınız göstərəcəm dünənləri məndə minus olub plus da olan əməliyyatımız var bu əməliyyat məsəl üçün sizə dövriyyə etdikcə nə qədə ki dövriyəniz var sizə pulsuz əməliyyatlar verir nətər əməliyyat açırsınız məsələn 30 dollar həcmində sizin əməliyyat minusa gedəndə hesabınızdan o pul çıxılmır o pul çıxılmır və necə var elə də qalır. Yəni əgər plus olanda isə qazanç verir. Yəni belə bir funksiyası var bu ə, brokerin. Deməli dostlar, ə, burada bizdə ə, aktivlər də başa düşdü. Burada əməliyyatlarımız olur bizim. Əlbəttə ki, göstərəcəm hal-hazırda Dostlar, bu nədir? Bax bu gördüyünüz nədir? Bu gördüyünüz qrafiklər də insanların birbaşa hərəkətidir. Baxdan insanların psixologiyasıdır burada. Məsələn, alıcılar, sonra satıcılar. Bax bunlar hamısı alıcı və satıcılardır. Və burada nə var? Burada diapazon var, dostlar. Burada diapazon var. Ancaq əməliyyat açmaq olar. Hal-hazırda 15 dəqiqəlik time frame-dir. Əgər biz 15 dəqiqəlik time frame-də baxırıqsa, Deməli dostlar, biz əməliyyatlar açmalıyıq minimum 45 dəqiqə və yoxdur ki, yarım saat, 2 şam müddətinə, 3 şam müddətinə belə bir əməliyyatlar açmalıyıq. O da nədən irəli gəlir, dostlar? O da nədən irəli gəlir? Gəl ekranı biraz mən yaxınlaşdırım. Ekranı biraz yaxınlaşdıraq. Deməli belə. Burdan 1 saniyə mən ekranı yaxınlaşdırım sizin üçün. Aha. Ə, baxın uşaqlar. Deməli, ekranı yaxınlaşdırdıq. Dostlar, ə, burada nə var? Baxın, burada görürsüzmü? Burada da, burada bizdə satıcılar olub, düzdürmü? Burada bizdə ə, koridor olub və necə deyirlər, konsolidasiyaya gedib, ondan sonra qiyməti vurub salıblar aşağı. Bu bizdə satanlardır. Bazarı manipulyasiya edən akulalar, balinalar, belə deyək, bank sistemləridir. Hansı ki, vurub salırlar, məsəl üçün, ə, aşağı. Hal-hazırda biz Bitcoin indeks, ə, Bitcoin aktivindəyik və bunu görə bilərik. Bu nə deməkdir? Burada ə, satıcıların daha çox olduğunu göstərir və burada konsolidasiyaya gedir. Əməlli başda koridor gedir. Burada qəşəng bir scalping eləmək olardı böyük time frame-də, 15 dəqiqəlikdə. Əgər biz 1 dəqiqəliyə qoysaq bunu, məsəl üçün, qoyaq 1 dəqiqəliyə ə bir dəqiqəlikdə əgər biz e, binary options-da 5 dəqiqəlik, 10 dəqiqəlik əməliyyat açacaqsa, əlbəttə ki, ilk öncə 15 dəqiqədə baxıb, situasiyanı tutub, ondan sonra biz keçid alırıq 1 dəqiqəliyə və əməliyyatı açırıq. Dostlar, burada ideal bir vəziyyətdə hansı ki, yuxarı əməliyyat açmaq olar. Nəyə görə, dostlar, sol tərəfdən. E, Qısa tə, mənim öz strategiyam var ə bunu mən göstərirəm YouTube kanalında, videolarım çoxdur, xəsis deyiləm mən, yəni göstərirəm, ancaq kurs deyib satmıram. İstəyənlər üçün var, əlavə təhlim də var, o başqadır. İlk öncə girin, yoxlayın, baxın, görün YouTube-da videolarla nə səs alınır sizdə, çünki mən hamısını göstərirəm. Ona görə də diqqətlə baxmaq lazımdır. Burda bizdə belə bir konsolidasiya var. Bu Bitcoin-u nəyə görə qoymuşam mən? Çünki Bitcoin kriptovalyutanın ümumiyatla qrafikləri ən çətin, ən dağılan qrafiklərdir, çünki ən volatilli aktiv sayılır, çünki başqa aktivlərdə belə bir volatillik yoxdur. Bitcoin bir gündə ıı, necə deyirlər, 10%, 20% dəyər itirə bilər, yəni və ya otdakı dəyərə gələ bilər. Yəni bu belə bir aktivdir. Baxın, görürsüzmü? Konsolidasiyamız gedir. Biz də burada baxın, qısa loru dildə başa salıram. Görürsüzmü? Qiymətimiz gəlib dayandı. Burada biz nə görə bilərik? Konsolidasiya Düşüş, qalxış, qiymət gəldi burdan qayıtdı, düzdür? Aşağıda yenə də burada dayanan diapazon var. Yenə də burada dayanan diapazon var. Həmin bu diapazonlardan əməliyyat açıb biz gəlirəldə eləyə bilərik, düzdürmü? Yuxarıdan isə aşağıı biz əməliyyat aça bilərik. Məsələn, burdakı kimi görürük ki, biz ə, burada bir, belə, deyəyim, sonra, ə, belə bir krokodil deyək, konsolidasiyadan sonra belə bir böyük şamımız var. Böyük şam nə deməkdir, dostlar? Bu böyük şam bütün bu şamları yidi yeməy ilə öz korreksiyasını verir. Əlbəttə ki, biz burada bir əməliyyat açmış oluruq. Bizim strategiyamızda birinci əməliyyat riskə gedir. Bunu uşaqlar bilirlər artıq. Bizim chatdə olan, qısa tutub, bizim chat qrupumuz da var. Pulsuz, parasızdır. Heç birinizdən mən bir köpük də almıram. Həmen o chat qrupu üçün. Sadəcə Instagram-da yazırsınız. Yəni buralarda saxlayarsan Instagramı və yaxud da ki, bütün sosial şəbəkələrimizə abunə olun. Orda hamsını göstərərəm. Deməli belə. Instagram-da yazarsınız. E, tak, burada görürük ki, dostlar, belə bir korreksiyadan sonra gözəl bir qalxış. Bəli, bizim strategiyamız burada e, açılır. İlk öncə riskə atılır, sonra korreksiyanı tuturuq və korreksiyadan bir dənə də əməliyyat açə bilər. Deməli, dostlar, 1 dəqiqəlik şamlardır, görürümü? 1 dəqiqəlik şamlardır. Əgər biz 5 dəqiqəlik əməliyyat açmışıqsa, lap burada bizim əməliyyatımız açılıb, birinci əməliyyat açılır burada ə görürük ki 2 dəqiqədən sonra çünki hər bir şam 1 dəqiqədir. Şamı nəzərə alırıq, dostlar, şamı nəzərə alırıq. Neçə şam müddətinə sol tərəfə baxanda baxırıq. Məsəl üçün görürük ki burada necədən olub? Məsələn düşüş olanda burada da düşüş olanda və yaxud da ki burada düşüş olanda 1-2 şam, düzdürmü? Burada da nəzərə alırıq ki 1-2 şam düşə bilər, korreksiya verə bilər, hətta 3 şam belə düşsə, bizim 5 dəqiqə vaxtımız var, hansı ki yerinə qayıtmaq üçün. 1 şam, 2 şam. Düşürmü? 2 dəqiqəmiz getdi. 3-cü dəqiqə yaşıl şam, 4-cü və 5-ci dəqiqə. Burada bizim əməliyyatımız mükəmməl bir şəkildə plusla bağlanır və biz gəlirəldə edirik. Burada chatin o qədər də bir şeyi yoxdur. Asant da deyil. Sadəcə biraz baş işlədəb burdakı psixologiyanı tutmaq lazımdır. İnsan psixologiyasını tutmaq lazımdır. Və s. Burada başqa heç nə yoxdur o kənərdən bucaqdan söz deyənlərə baxmayın. Burda sadəcə insan psixologiyasıdır. İnsan psixologiyasını bu treyдинq məna insan psixologiyasını tər təmiz öyrədib. Yəni insanlar özünü necə aparır? Necə ümumiyyətlə bunu bilən adam istənilən biznesdə uğurlu ola bilər. Çünki burda hər şey göstərilir. Yəni bunları oxumaq olar. Hər bir şamma oxumaq olar. Məsəl üçün bu ə, xətləri oxumaq olar. Burda nə baş verib, nəyiliblər məsəl üçün də insanlar burdakı qrafiklərdən ə, nə görmək olar. Bəz, bəziləri deyə bilər ki, bu tarixdən göstərirsən. Bəli, tarix təkrarlanır. Əgər sən bunu bilmək istəyirsənsə, dostum, tarix təkrarlanır. Bitcoin əlbəttə ki, ə, mən treyd eləyirəm orada Bitcoin-da. Nətər deyirlər? Burada Bitcoin-siz alıb satmırsınız, a deyim sizə. Siz stavka eləyirsiz. Açıq aydın. Yəni mərci ediriki, biz qiymət hansı tərəfə gedəcək. Forex-in özündə də Bitcoin alınmır. Futuresun özündə də Bitcoin alınmır. Orda sadəcə mərcl olunur ki, Bitcoin hansı tərəfə gedəcək və o lot dəyərində və yoxsa ki, x dəyərində götürmək üçün. Burda isə vaxtlandır və sizdə fikçi olaraq faiz var. Məsəl üçün Bitcoində mən 100 dollarlıq əməliyyat açıram və mənim əməliyyatım düzgün proqnozlaşdırılırsa Məsəl üçün 87%. 100-ün 87% nədir? 87 dollar. Mən üstündə qəşəldə edirəm. Amma itki zamanı isə mən 100 dollarımı itirirəm. Çünki yatırdığım pul 100 dollardır. Amma balansımda olan başqa pula dəymirəm mən. Futures-da bu cross marja gedir. Cross, e, i̇zole marja gedir. İzole e, deyirlər ona. Yəni fix 100 dollarım getsin, bütün balansım getməsin. Cross-da isə bütün balans gedir. Əm, Forex də marginalda bütün balans partlayə bilər. Əgər stop loss falan etməsəz. Yəni deyim bilərsiz. Burda isə e, faizdir. Yəni hər əsəsinin öz müsbət tərəfi də var, mənfi tərəfi də var. Ona görə dostlar, özünüz seçməlisiz. Hansı sahə sizə daha rahatdır? Forex bombadır, futures bombadır və yaxud da ki, binar pisdir, futures pisdir, forex ən yaxşısıdır. Bu söhbətdə heç kimə inanmayın. Hamı gözünə rozvaçı taxıb özləri nə bilim, hə dahi heç kimə heç nə demirəm mən, özləri bilərlər. Ona görə uşaqlar, hər bir sistemdə qazanmaq olar. Həyat iki yerə bölünür. Ya siz oyuncaqsınız, ya da oyunçusunuz. Budu oyundu, Forexdə oyundu, Futures oyundu, restoran sistemi də oyundu. Bilmirəm, başqa bir biznesdə oyundu, hamısı oyundu. Deməli, oyun nədir? Oyun kazinodur. Kazino nədir? Əgər sənin strategiyan yoxdursa, sən o kazinoya girsən, batacaqsan. İstənilən bir sahədə kim nə deyirdisən, Luboya ilə oturub söhbət edirəm. Lubo adama deyirəm ki, budu, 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 faktdır. İstənilən bir bilmədiyiniz iş sizin üçün birbaşa gumardı. Ona görə də dostlar, bunu öyrənmək üçün siz sırf insan psixologiyasını analiz etməlisiniz. Yəni mənim e, necə deyirlər, əlavə təlimimdə, hələ burada da sizə deyirəm, mən onsuz da e, məndə var. Məsəl üçün insan psixologiyasını imin 30 durmuşam bura. Çünki burada qardaş, burada, burada sırf insan psixologiyası oyunu yur. Burada axına tərəf getmək olmaz. Burda sən axına tərəf getdinsə, necə o kasıb varlı düşüncə var ha? Axına tərəf getdinsə, milyon faiz batıracaqsan. Bir dəfə, 2 dəfə sənin ki gətirəcək, 3-cü dəfə əlində olan qalanı aparacaq. Burda dostlar, axına tərəf getmək olmaz. Nəyə görə? Çünki bank sistemi heç vaxt axına tərəf getmir. Bank sisteminin getdiyi tərəf öz tərəfidir. Yəni onlar baxırlar, axın hansı tərəfə daha çoxdusa, onun əksinə Çünki onların balansı çoxdur. E, necə deyirlər, pulu çoxdur. Onlar bazarı manipulyasiya edə bilirlər. Biz isə balaca bir balıqlarıq, belə sizə loru dildə başa salmaq istəyirəm. Balaca bir balıqlarıq o balinanın yanında üzmək üçün. Əgər biz həmin o balinadan qırağa çıxsaq, inanın ki, kənar bucaqda olan akulalar bizi basıb yiyəcək. Ona görə də dostlar, bu sırf psixologiyadır. Yəni bu sahədə məşğul olmaq üçün siz psixoloqi hazır olmalısınız dostlar. Ee, balaca bir məlumat verdim sizə dostlar. Əgər bura kim baxmışsansa videonu, əlbəttə ki, kanala abunə ol, videonu bitirmirəm əlbəttə ki. Keçirik hal-hazırda indi buradan görək biz pul qazana bilərmi? Çünki dünənləri canlı yayım, bizdə TikTok-da canlı yayımlar da olur. Canlı yayımda da mən trade eləyirəm giri baxa bilərsən. Dünənləri canlı yayımda mənim Wi-Fi-ıma zibil oldu və məndə biraz minus var. Çalışacağam bu günləri o minusu da qaytarım və üstündə biraz da qazanım. Canlıda kim var idisə dostlar, zəhmət olmasa chat bölməsində bildirin. Yəni bəzi dostlarımız elə bilər ki, məndə bəhanədir. Mən hətta megabaytə belə qorxmaq istədim, amma yenə də bizdə problem çıxdı və yayım dondu dostlar. Ona görə də keçək biz platformaya görək nə edirik dostlar. རྒྱەتی Deməli dostum keçdik bizim kanalımıza. Bircə saniyəlik məlumat verim. Bu bizim YouTube kanalımızdır. Yəni keçəcəyim, keçid alacağım kanal budur. Görsən investing motivation trading haqqında olan bir kanaldır. Çox maraqlı bir kanaldır. Çoxlu sənin üçün video var burada. Yəni görə bilərsən 419 dənə video. Sonuncu videonu mütləq izdə. Çünki kasıbdan varlığa necə keçid almaq lazımdır? Kasıb və varlı arasında fərq nədir? Qısaca məlumat vermişəm 4 dəqiqəlik videodur. Baxıb məlumat ala bilərsən. Sonra dostum nə etmək lazımdır? Bizim chat qrupumuz, bayaqlar dediyim chat qrupuna daxil olmaq üçün nə edirsən? Sadəcə keçid alırsan, həmin bu videonu, mən indi baxdığım videonun altında belə bir ə, link var. Həmin linkdən qeydiyyat eliyərək bizə Instagramda birbaşa yazırsan, ə, bəs mən də sizin chat qrupunda olmaq istəyirəm, sizi səni birbaşa chat qrupuna əlavə edirik. 2 dənə ə, yüngül şərtimiz var pul deyil, narahat olma, heç bir ödəniş tələb olunmayacaq səndən. Keçid alacaqsan bizim chat qrupuna və traderlarla bir yerdə, orada olacaqsan, bu sənin üçün ilk öncə bir təkan olar dostum ona görə. Videonu da bəyən, like elə görsəm məndə özümüzmü -özüm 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 ə like edin. Burda olan yazını oxumaq lazımdır. Mütləq və Telegramda da bizi izləmək lazımdır. Çünki hal-hazırda atdığım videoda birbaşa Telegrama gedəcək. Yəni zəng qov işarəsinə basa da bilərsən, basmaya da bilərsən, əgər Telegramda varsansa bir şərt də bildir dostum. Bunun üçün sənə böyük minnətdarlığımı bildirirəm ilkincədən. Bunu deyirəm dostlar, keçək biz platformamıza, platformamızı bir də yeniləyək. Dostlarımızın ürəyində heç bir xalqa olmasın. Yəni ilk öncədən göstərimmən sizə, a, çıxarışımız olub, dostlar, çıxarışımız olub. Əgər siz chatda varsınızsa, chat qrupunda olanlar yaza bilərlər. Çıxarışı göstərmişəm mən, dostlar. Deməli bu bizim ə, real hesabımızdır, real hesabımız, kripto hesabımızdır. Ə, sonra płatəci, deməli mən sizə bir dənə əməliyyatlarda göstərim, çıxarış eləmişəm, görüm ə, Necə dillər. Pul gələnini də burada göstərəcəm sizə. Necə bizim transvaletimizə pul gəlib. Burada şəklin də qoyacağam dostlar. Buralıqda bir yerdə baxarsınız. Görürsünüzmü? Çıxarış olunub. Elə həmin gün axşama da pul gəlib çıxıb. Mən gözləyirdim ki, 2-3 günə gələr dostlar, amma 2-3 gün çəkmədi əlbəttə ki, gəldi, çıxdı pul həmin gün. Məndə elə olub ki, ondan da az olub, 500 dollar pul olub ə 1000 dollar pul olub, 3 günə gəlib, 4 günə gəlib, amma bu tez gəldi və bu əladır. Deməli belə, görək bizdə nə var, nə yox. Deməli bayaqlar elədiyimiz söhbətə bir təsdiq tapaq. Dostlar, görək nə sə eləyə bilərik, düzdür? Bir dənə normal bir situasiya 15 saniyəlikdən çıxaq biz 5 dəqiqəliyə. 5 dəqiqəlikdə görək nə var, nə yox. Normal bir situasiya tapa bilsək, Bitcoin-ə bayaq göstərərdim sizə. Bitcoin izi bil günündədir. Gold-da baxaq necədir vəziyyət. Dünənləri Wi-Fi məni girinc elədi. Ona görə də dünənləri minusum olub mənim. Demək, burada bizdə necədir vəziyyət? Trendin yuxarı getdiyini görə bilərik, düzdürmü? Və bura biz Ə, belə bir xətt ata bilərik, dostlar. Ə, deməli belə, luç görək bizdə burada bir işə yarayacaq mı luç? Tak, götürürük burdan. Hıhı. Ay da hara getdi bu? Hə, burdadır. Görürük ki bizdə belə bir tendensiyaya gedir. Görürük ki belə bir tendensiyamız var yuxarı doğru. Niyə görə belə eləyir? Aha da belə bir çıxıntımız var. Sonra da normal bir şəkildə keçirdəy bura. Dostlar videolar məndə kəsilmir, doğranmır, bütün videolarda ona görə dostlar sona qədər izləyin ki, nəsa başa düşəsiz. <coughs> Doğranan videolara da çox da fikir vermin. Deməli belə. Gəlin belə eləyək, uşaqlar video çəkdiyim üçün mən bir dəqiqəlik əməliyyatlara keçəcəm ki, video çox uzun alınmasın. Mhm. Mm Görək bizdə burda nə var. Bizdə burda balaca time frame-də belə bir pik var. E, situasiya əladır. E, bir dənə horizontal xətt ataq. Horizontal xəttimizi atdıq və bizim burda bir maksimumumuz var, düzdürmü? E, bir dəqiqəlik şamlarda iki şamlıq mən əməliyyat açmaq istəyirəm. Bir e, ə, əməliyyatımı açdım, atdım riskə ikinci əməliyyatı biraz da yuxarıdan açaram. Əgər bizdə qiymət yuxarı partlayarsa. Deməli, bir dənə də xətt ataq biz yuxarıdan. <laughs> yuxarıdan da bir dənə xətt atdıq. Hoppa, buralara qəşəng. Və burdan biz kolleksiyanı gözləyirəy aşağıı 2 dəqiqəlik açmışıq. Dünənləri dostlar görürük ki, mən Bitcoin fri-də açmışam. Heç bir itkimiz olmayıb. Çünki, ə situasiya heç güvənilər değildi. Ona görə də mən sizə burada dedim, həmin o funksiyadan istifadə etmişəm. Məsələn, görürsüz məndə 2 dənə 20 dollarlıq əməliyyat var, hansı ki, mən açıa bilərəm və əməliyyat minus olsa, mənim pulum heçəra getməyəcək. Plus olsa, mən qazanacağam. Yə, belə bir funksiyası var bu brokerdə. Bəziləri brokeri niyə bəyənmir? Mənim başıma bu. Qısa təc, yadıma düşdü. Bir də kim mənə poket haqqında nəsə yazarsa, həmin adamı blok eləyəcəm. Çünki dostlar, mən o boyda video çəkmişəm. Hələ bizim qrupdan da var ha. Ya bax sən bilirəm dostum, sən gedirsən, e, burada yalandan mənə deyirsən ki, mən olimptəyəm, gedirsən poketə. Sabahsı gün sənin pulunu poket çıxartmayanda mənə yazma ki, mənim pulumu çıxartmadı. Ba deyirəm biləsiz. Va bura yığımsınız. U neçənci adamdır ki mənə yazır ki, pocket mənim pulumu keçirir. Bir həftə də qalıb, 10 gün qalıb, kesənə birə nə yazır? Ginc bir dastan şey yazıb, ağzımda deyirəm ki, dostum, mən video çəkdim. Məndən çox sənin paley bombu balansın yoxdur. Deməli, sənin bu balans gedibsə, sənin bir az üstün balansın olan kimi çıxar çıxarmayacaqlar. Çünki brokerin vəziyyəti pisdir. Yəni bunu başa düşün də, niyə başa düşmürsüz? Mən deyirəm, yenə də gedirsiz ölüb. Gedin elikdə. Amma yəni mən sizə dedim də, mənə yazmayın. Mənə kim pocket haqqında nəsə yazsa, yəni pocket mənim pulumu çıxartmır. Pocket mənim, nə bilim, SMS-ləmə cavab vermir. Çox tupoy özdə onların şeyi var, e, nədir bu? E, o köməkçi support. Support Sa çox tupoy, çox toboy, çox toboy supportları var. 3 günə zorla cavab gəlir onlarda. Heç cavab vermədilər mənə son dəfələrinə. Prosu götürdülər, məni ban elədilər. Şərəfsizlər. O qədər pulla. Yəni onlarda vəziyyət bu dəqiqə pisdir. Ona görə biraz böylərdən yapışmaq. Böylərdə də ki, dostlar, ondakı kimi nə olsun ki, kazinoda da bomba dizayn var da. Kazinoda olan bir dizayn hardasa var, izban. Kazinoda olan dizayn hardasa var, ümumiyyətlə. Yoxdur. Nəyə görə gözəllik eləyirlər? cəlb eləmək üçün müştərini, cəlb eləmək üçün. Burada biraz bu bunların heç vəciznə də deyil. Mən bunlara yazıram, filan şeylər əlavə edim, filan şeylər. Deyirlər ki, baxarıq. Yəni vəciznədir, çünki bunlarda gör bir dənəsəncə onların yüklənməsinə bağlı şeydir. <laughs> yəni bu böyükdür də, böyükdür. Mən poketdə niyə görə var idim? Çünki poketin dizayını, poketdə olan nə bilim imkanlar çox idi. Amma uşaqlar pul çıxartmırsa nə mənası var? Nə mənası var? İstəyir orada nə bilim qızıldan heykəllər olsun. Mənə yazmayın. Valla kim mənə də abi bezdim uru. Ya yəni, mən video çəkirəm, qoyuram. Girib videoya da baxırlar. Yen də həmən şey eləyirəm. Qrupda olanlara da demək istəyirəm ki, mənim chat qrupumda var. Bir, bir neçə nəfər var poketdə olan. Ayıb olsun. Mən burada bu boyda iş görürəm, bu boyda şey göstərirəm. Sən mənim qrupumda ola ola yenə də gəl. Mənim elə bilisiz xəbərim yoxdur. Hamsından xəbərim var. Prosto durub qırağdan baxıram ki, görüm bu nə vaxtı problem yaşayacaq. Ya yəni, eləməyin də uşaqlar. Əmələ gəl. Bax. Kurov 2 bağlandı. Okos bağlandı. Instapower getdi öz işinə. O birisi getdi öz işinə. Bu birisi getdi öz işinə. Mən dediklərim də bəs sizə deyəndə məni hələ daşlan daşdırırdı. Yazıda da Kurovda görə məni söhbətə ziddə çağırmışdılar. Sonra mənə yazıb ki, müəllim üzrə hesab eləyim, bağışlayın əvəlimdə. Birinci gün deyilə, sizin ağlınız getməsin bu dəqiqə hamı akademiya açıb, nəbülüm nağarır, nə onlara fikriniz getməsin. Mən köhnələrdənəm. Yəni şey eləməyin. <laughs> Çox da dərində getməyin. Mən nəsə deyirəmsə bilirəm, istəyib deyirəm. Ona görə bir də mənə o broker haqqında və yaxud da ki, Quotex haqqında içində, çünki ikisinin də yiyəsi eyni adamdır. Bir adamda 2 dənə brokeri var. Söz. Söhbət öldü. Deməli belə, keçək treydimizə. Birinci əməliyyatımız bizim plusla bağlandı. Təbii ki, gözəl bir plus əldə elədik. Görək bizdə burada nə var, nə yox. Hə, görək bizdə burada nə var, nə yox. Yaxşı bir situasiya tapa bilərim. Qoltdayam hal-hazırda. Görün başqa yerdə nə var? Bu nə bazardır? Buna zibilxana deyim, başım çıxmır canlı yayımlar açıram, canlı treyd elirəm, canlıda göstərirəm. Yenə də görürsən ki, qırağdan ağzı göyçəklər çıxır. Olmaz axı belə. A, mən canlı treyd elirəm. Ey, mən sənin kimi hazır videonu göstərib ıı, heç bilinmir səndə orada nə var, nə yox. Durmusan, danışırsan elə. Hamısı da kurs satır. Mən kurs vermirəm, qardaş. Mənim bütün videolarım açıq-aydın YouTube-dadır. Girib baxa bilərsən. Kurs istəsən o da var. Yəni nə istəsən var. Problem yox. Yaxşı, Besik dollar ən sevdiyim valyutadır, ən sevdiyim indeksdir trade eləmək üçün. Sadəcə hal-hazırda mən niyə burda aşağı girdim? A, hə, qırılma üçün girdim. Görə bizdə 5 dəqiqəlik şamlarda nə var nə yox? Problem yoxdur orada. Aha. Görək burda dayanma var, burada da dayanma var. Məncə trend hələ davam eləyəcək. 2 dəqiqəlik açmışıq. Sadəcə 5 dəqiqəlik şamda yaşıldı bizdə. Hı hı. Deməli bizdə impuls yuxarı olarsa biz hərdan əməliyyat aça bilərik, heç hərdan əməliyyat aça bilmərik. Yaxşı yerdə girməmişik dostlar, yaxşı yerdə əməliyyat açmamışıq. Tələstik biraz, tələstik. Bak əb yox, əb yox. Bu öz işində olsun, görək başqa yerdə nə var bizdə. Ağır bizdə bu buralara gələrsə, burdan bir əməliyyat aça bilərik biz aşağı. Gəlin bura bir ataq korreksionə ataq bir dan bura belə bir xəttimizi ataq gözəl bir xəttimizi atırıq impulsumuz bura dəyərsə əməliyyat aça bilərik və burdan da əməliyyat aça bilərik basic dollar bizdə minusa gedir görürükmən deməli a 100 dollarla açırıq biz düzdür əməliyyatları gəlin burada ə kiçik bir risk eləyək. Risk eləyəcəm dostlar, balansı qaldırmaq istəyirəm, ona görə fikir verməyin. 2 dəqiqəlik açdım, 100 dollarla açdım. Çünki 200 dollarla niyə açmadım? Çünki qiymət bura dəymədi, ona görə 200 dollarla açmadım. Yoxsa 200 dollarla açardım ki, o birisini də üstəliyək və itirdiyimiz pulu da qaytarıb üstündə biraz da qazanaq. Amma hazırda mən bərpa ilə məşğulam hətta da itirdiyim 100 dolları, SMS 84 dollar kimi bərpa eləyim və orada mənim ə, minusum olur FSO 16 dollar, o da ki boş şeydir. Bir dənə əməliyyatda onu çıxardırıq. Bərpa ilə məşğulam hal-hazırda. Görürük ki ə, var. Bizdə qırmızı şam var, amma dostlar, bu qırmızı şam ə, güvənilir deyil. Çünki nəyə görə bu qırmızı şam elə gəldiyi kimi də korreksiyonda burdakı bir hərəkət kimi eləyə bilər və burda kimi və dalıca yaşıl şamdan yuxarı gedə bilər və bizim 2 dəqiqəmiz var və 1 dəqiqəmiz qalıb. Ona görə də biz bu burada hal-hazırda soldakı situasiyanın ə, görmək istəyirik, yəni belə bir qırmızı şam sonra da gəlib. Sadəcə bura gəlib dəymədiyi üçün ə, biraz müammalı haldı bu dəqiqə. Yəni burada minus ola bilər, bol minus ola bilər, rahat Hə, görürük ki, həmən ki, gördüzmü? Dədim ki, bax bu, burdakı söhbətdir. 34 saniyəmiz qalır. Çatın, çatın situasiyalarla qarşılaşıırıq. İmcan versə bu günləri bazar 5-3 manatımızı qazanıb gedəcəyik. Hə. Demək, bax burda sələram mən 1 dəqiqəyə nəyə görə, dostlar, 1 şam müddətinə, 1 şam müddətinə aman, korreksionu, e, reaksiya e, nı tutmaq üçün. Prosta korreksionu tutmaq üçün e, açıram əməliyyatı mən aşağı. Dostlar, e, burada e, minusla bağlandıq. Burada bizdə maksimum var. Baxın, burada da bizdə maksimum var. Ayda çox biabrçı valyutadır. Çox pis gündədir bu. Çox pis gündədir, dostlar. Çox pis gündədir. Ona görə nəyə görə? Çünki nə burada idealdır, nə burada idealdır, nə də burada idealdır. Hamsı pis gündədir. Pis gündədir. Bir dəqiqəli əməliyyat açmışıq. Sadəcə korreksiyanı bir dənə verməsi üçün, aşağı bir dənə qırmızı şamın korreksiya etməsi üçün açmışıq biz əməliyyatı. Və əməliyyatımız da saqqız kimi uzanır nədənsə. Bir dəqiqəli açmışıq. Şam heç hərəkət eləmək istəmir. Görürük ki, belə nazlı bir hərəkətləri var şamımızın. E, Hal-hazırda e, son saniyələr və əməliyyatın biri plusla bağlandı, ikincisi bağlandı və üçüncü əməliyyatımız da bağlandı. Nəyə görə 1 dəqiqə. Time frame-ləri düzgün seçmək dostlar, bu əhəmilidir. E, pulu düzgün idarə etmək əhəmilidir və riski idarə etmək əhəmilidir burada. Yəni belə bir faktorlar var. Və so, başqa heç nə burada ə e, bunları bilmək lazımdır. Psixologiyadakı öz yerində o heç 80% tradingin eee idarəsi psixologiyadan asılıdır. Dəq. Görə bizdə başqa yerdə nə var? Başqa yerdə nə var? Aha, pis gündədir bazar, pis gündədir, pis gündədir. Görə nəsa tapa biləcəm, tapa bilməyəcəm. Aha, burada bir situasiya var. Deməli dostlar, biz belə eləyə bilərik. 45 saniyə nədir? 2 dəqiqəlik əməliyyat. A burdan açıb olaram. Nəyə görə açıram? Çünki dostum, a burada bir pik var və burada da bir pik var. Mən nəyə gözləyirəm? Əgər qiymət biraz da yuxarı hoppanarsa, oradan da əməliyyat açaram. Heç bir problem yoxdur, çünki mənim müəllimdə strategiyam var. Deməli belə, baxırıq biz horizontal horizontal xətt də atdıq. Ə, deməli belə bunu qaldırdıq yuxarı. Hoppa, hoppa, burda. Deməli bu nə üçündü? Bu nə üçündü dostlar? Biz sol tərəfə konsentrasiya oluruq, konsentrasiya. Deməli baxırıq bura, görürük ki pin bar var və burda belə bir fiqur işləyib. Burda da belə bir fiqur var və biz ilk əməliyyatımızı bu fiqura uyğun açırıq ə bu fiquruğunu açırıq ki, bu fiqur yenidən təkrarlana bilər. Amma söhbət ondan gedir ki, bizdə ondan da solda biraz yuxarıda bir fiqur var. O fiqura da getmək ehtimalı var qiymətin. Ona görə dostlar, ilk əməliyyat atılır riskə buna görə. O birisi isə dostlar gözlənilir ikinci əməliyyat üçün. Əgər bizdə birinci əməliyyat minusla bağlanarsa, biz keçəcəyik əlbəttə ki, bura. Burda biz açmayıb sırf bunu mu gözləsək risksiz olar. Dostlar, risksiz olacaq. Amma söhbət ondan gedir ki, siz bu ə, situasiyanı da qaçırda bilərsiz. Yəni əlünüzün altında hazır qızıl halva varkən siz əməliyyat açmırsınız, qorxursuz ə, və elə olur ki, qiymət elə burdan da dönür gedir aşağı və çox olub bizim videolarda çox da elə bir situasiyalar ə, və siz minus edirsiniz. A, hal hazırda müəmmalı situasiyadır. Görürük ki, ə, həqiqətən də gəldi bizi sonda ə, minus eləmək istəyir. Çünki gəlir buralara. Aha, burada biz tez 1 dəqiqəlik ay, ay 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 ay. Yaxşı yerdə açmadıq. Yaxşı yerdə açmadıq. Dostlar, yuxarıda da bizdə situasiya. Əgər birdən vəziyyət pisləşsə, ə, qiymət dayanmasa, bizdə yuxarıda yer var. Ə, yəni baxın. Görürsünüzmü? Bax bu, burada ən böyük pik var. O, qiymət ora getdi. Bu nə ilə mə istəyirlər? Problem yoxdur. Daha çox qazanarıq biz burada. Daha çox qazanarıq. Ə əgər bizim 5-3 manatımıza göz tikibsə broker, biz ondan daha çox alarıq. Problem yoxdur. Yaxşı, gördük ki, burada manipulyasiya oldu. Pin barlar yox, stop losslar qırıldı. Marjinalda olanlar üçün və qırmızı uzun bir şam gəlməsi lazımdır bizim üçün ki, biz burdan öz itkimizi çıxardaq və üstündə də balaca da olsa qazanaq. Əlbəttə ki, imkan verməyəcəy diyəsən, çünki qiymət yuxarı köklənib. Görürsünüzmü? İkinci əməliyyatımız bizim minusla bağlıdır. Nəyə görə? Çünki qiymət bura qaçır. Qiymət ora qaçır və burada da bir dayanmamız var. Aa Çox müəmmalıdır, çox müəmmalıdır. Burda mən hal-hazırda nəyə görə açıb bilmirəm. Çünki dostlar, bizdə artıq kim minus var. Mənim burda açmağım biraz ağlssızlıq olacaq. Çünki qiymət bura dəymədi və manipulyasiya oldu. Euro, Euro Composite Index başımıza belə bir oyun açdı. Gördüzmü? Biraz gəzişdi. Sadəcə vaxtımız çatmadı. Bəlkə də 2 dəqiqəli açsaydı plusla bağlanardıq. Deməli belə ə bidana əməliyyat açaq, normal bir əməliyyat açaq. Heç olmasa şam gəlib buralara dəysəydi, biz də bir əməliyyat açardıq. Deməli belə. Gəlin belə eləyək dostlar. Mhm. Görüm necədir burada vəziyyət, necədir burada vəziyyət. Yaxşı bir situasiya. Gəlin belə eləyək dostlar. 2 dənə 3dən açılım aşağı, çünki artıq ə, trendin aşağı yönləndiyini təxmini proqnoz edirəm, çünki ə, bu şam artıq bizdə çox özünə güvənəndi. Və burada da qırmızı açılıb bizdə. Məncə artıq trend ə, dönür. Yəni artıq trend dönür ə, və biz ə, gəlirimizi götürməliyik. Bu minus olarsa daha maraqlı olacaq video, çünki artıq bizdə minus çox olur dostlar və o minusu geri paxravat eləmək çətin olur. Yəni deyim sizə, bilə çox pis yerdən açmışam mən əməliyyatı. Burda əməliyyat ə, əslində siz trade eləyirsinizsə burda əməliyyat açmayın. Video neçə dəqiqə gedirürü? Hmm. Video məni sıxır da, video məni sıxır. 9 dəqiqədən sonra kamera dayanır. Mən yenidən ə, kameranı qoşmalıyam. Yenidən biz də burada minus alınır. Gərək ayaqları plus eləyən vaxtı dayanıdıq. Amma yaxşı yerə gəlir. Mhm. Mm Son saniyələr plus oldu. Bir heç olmasa ha, hə, biri qayıtdı, biri qayıtdı. Xaçabı biri qayıtdı. Heç olmasa bir əməliyyatımız qaldı. Burdan geri dönüş olacaq. Burada sadəcə flat gedir, baş qarab olub bunu dayanıb burada flat gedir. E, deməli belə diyam. Normal bir əməliyyat açaq, ik qutaraq videonu. A, ah, niyə bu vurmur aşağıyı? Niyə vurmur aşağıyı? Hələ ki dayanıb qiymət. Bir dən vursaydı bura rahat daşardıq və biz də bilərdik ki, nə edirik. Aha, vur görək, vur görək. Bayaqdan səni gözləyirik, dostum. Aha. Bayaqdan səni gözləyirik. Bir dənə də. Всё. So. Bayaqdan gözləyirəm bunu. Gəl vur da. Vur da bir dənə də. Bax burdakı korreksiyadan birini burda da verməlisənsən sən. Biz o kolleksiyanı tutup gələrimizi götürməliyik. Vəsu. Başqa cür ola bilməz zaten. Tak. Çünki qanunlar var, qanunlar işləyir. Bir dəfə olmaz, iki dəfə olmaz, üçüncü dəfə artıq ə, işə yaramalıdır. Yəni işə yaramaldır. Qiymət qırmızı şam gəlməlidir. Artıq bezdirdi bu yaşıl şamları bizi, bir qırmızı ə, uzun böyük şam gəlməlidir burada və biz e, bizi plusla bağlamalıdır. Çünki bizdə solda o cür e, situasiya var. O cür situasiya var. Burdakı situasiyanı deyirəm sizə. Uzun böyük bir şam, uzun böyük bir şam, han o şam gəl, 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 gəl. Mhm. İki əməliyyatımız qalıb, onlar da bağlanır və biz plus əldə edirik. Dostlar, bilmirəm ilk başlayanda bizim balansımız nə qəd idi, zəhmət olmasa balansı yazın və onu AZN-lə bir çevirin görək biz nə qədər qazandıq dostlar. E, Görürsünüzmü? Yəni mən sizə bütün ticarəti göstərirəm. E, bunlar ikili açılan əməliyyatlardır, bunlara fikir vermin. Yəni 2 dənə əməliyyat burada bizdə minus alınıb və bu normaldır. Bir əməliyyatımız geri qaytarılıb, eyni diapazonunda açılıb, bağlandığı üçün. Bu birliklər isə e, plustdur dostlar. Bu minus plus normal bir şeydir. Mən bunları göstərirəm. Ona görə mənə hələ siz sağ ol deməlisiniz. Ə, başqa treyderlar kimi bütün plusları göstərmirəm sizə. Deməli belə uşaqlar, videoya baxdığınız üçün təşəkkürlər. Çox sağ ol duyuram sənə dostum. Ə, kanala abunə olmamansansa tənbəllik eləmə, bir abunə ol və zəng qərovu basmağı unutma. Aşağıda isə Instagram səhifəsini saxlamışam və Telegram səhifəsini saxlamışam. Keçid al həmen bu brokerin linki də birbaşa aşağıdadır. Səni də chat qrupunda gözləyirəm. Come on here. Hələlik özümüzdən uğurlar, gələn videolarda görüşməyəmüdür.